Mehman bəy Ələkbəroğlu. Mehman bəy, Gəncə batalyonunun komandiriyəm. sizi qələbə münasibəti ilə təbrik edirik. Sağ olun, bu qələbə bizim deyil, Azərbaycan xalqının əsgərlərinindir. İkincisi, ürəyinizdə nə arzunuz var deyə bilərsiniz? Ürəyimizdə arzumuz ondan ibarətdir ki, Azərbaycanda bir nömrəli Gəncə batalyonu indiyənə qədər yalnız avtomat silahlı qalıb. İndiyənə qədər cəhbətçilərdən təşkil olunduğuna görə bu batalyon ağır texnika ilə təmin olunmuyor. İndiyənə qədər bu batalyona bir dənə də olsun, deməklə ki, dövlət tərəfindən yüksək təminatlı şəkildə güllə, qranat, mina və s. heç nə verilməyib. İndiyənə qədər bu batalyonun keçdiyi əziyyətli yolu heç bir dövlət rəhbərliyi qiymətləndirməyib. Mənim dövlətə sözüm budur. Əgər qeyrət, kişilik mənbəyi olaraq Gəncə batalyonu bura qədər gəlib çatıbsa, deməli bu Gəncə batalyonunun şəxsi heyətinin və komandanlığının gördüyü tədbirlər sayəsində olub. İçkimiz 20 nəfərə yaxındır. Yaralımız 70 nəfərə yaxındır. İndiyənə qədər Gəncə batalyonu Azərbaycanda yeganə batalyondur ki, qazandığı əmək haqqından 200 manat şəhidlər üçün ayırır. Azərbaycanda yeganə batalyondur ki, Gəncə batalyonu İslam bayrağı altında döyüşür. Azərbaycanda yeganə batalyondur ki, bizim batalyonda içən və nəşə çəkən yoxdur. Azərbaycanda yeganə batalyondur ki, qraviyoj ilə məşğul olmur. Azərbaycanda yeganə batalyondur ki, heç kimin evini dağıtmayıb, heç kimin ailəsinə baskın eləməyib, heç kimin ailəsini naümid qoymuyor. Hətta şəhidlərində. Mafiya qruplaşmalarına daxil olmuyor. Olmayacaq da. İndi bilmirəm, qismət olmasa mən getsəm, nə olacaq onu bilmirəm, onu deyə bilmərəm. Mehman bəy, biz də sizə uğurlar arzuluyuruq, sizin dəstələrdə də. Oyun olsun ki, Xankənddə görüşək və sizdən yenə bir müsahibə alaq. Mənsiz. Öyle hamımız bir yerdə. Çünki 28 yara alan bir komandirin hələlik qiymətləndirilməməsini özünüz fikirləşin. Gəlin yoxlayaq görə Azərbaycanda hansı batalyon komandiri 28 güllə yarası alıb. Müdafiə Naziri ilə görüşdə Müdafiə Naziri bizə söz verdi ki, Azərbaycanın şəhərlərində kütləvi surətdə yığım keçiriləcək hərbi xidmətə. Və bu yığım zamanı varlı və dövlətlərin balaları da cəlb olunacaq. Bu yığım hələlik gözə çarpmır. Mən xahiş eləyərdim və tələb eləyərdim ki, bu yığım sürətlə hərata keçirilsin. Özdə vayankomlar həmin adamlara rəhbərlik eləsinlər. Vayankomlar. Çünki onların çox hərbi təcrübəsi var. Yoğunlamış qanunlarını və peysərlərini biraz naz etsinlər. Xahiş edim olduğu kimdə verə bilirsiniz verin. Verə bilmişsiniz. Heç çıxışımı vermişsiniz.